Məktəb formasına görə Bakı tikiş evinin satış ofisində növbədir. Əslində satış avqustun 17-sindən başlayıb, amma valideynlər bu müddətdə belə forma tapa bilməyib. Kalları almışam, 2 gündən qabaq almışam, amma köynəyi ala bilmirəm. 2 gündə artıq gəlmişəm, ala bilmirəm. Yoxdur, razmir də yoxdur, heç özü vabşi yoxdur. Burada heç başın kimə yaxınlaşmaq lazımdır. Heç bilən yox, nə paltar var, baxın da vitrinlərə. Uzun qol üçün gəlmişəm, tapa bilmirəm, ağrəmiş. Suyaqda qədər. Deyirlər, köynək var, məktəbdə ağrəmiş istəyir. 2022-ci ilin martında Nazirlər Kabineti 2022-2023-cü tədris ili üçün məktəbli formalarının dizaynını təsdiqləyib. Dizayn bəlli olsa da, hazırlanıb vaxtında və qədərində çatdırılmasının hər hansı şirkətə tapşırılması ilə bağlı nə Nazirlər Kabineti, nə də Elm və Təhsil Nazirliyi açıqlama verib. Hər il formaları hazırlayıb bazara çıxan Bakı Tikiş Evinin satış üzrə müdiri Etibar Əzimov Azadlıq Radiosuna bildirib ki, qurum özəl məqsədi və forma tikməklə bağlı heç bir öhdəlikləri yoxdur və heç bir dövlət qurumu onlarla bu işi görmək üçün müqavilə bağlamayıb. Bizə heç bir müraciət də olmadı. Nə Təhsil Nazirliyinə, nə Bakı Təhsil İdarəsi tərəfindən ki, siz bizim üçün bu rəngi, bu rəngi, bu rəngi eləyin. Yəni, azdan çoxdan bugün nə eləmiş isə, təxminən 30 minə yaxınlaşır bizim istehsalımız. Bunu biz eləmişik öz təşəbbüsümüzlə. Yəni, bizə kimsə bu barədə nə müqavilə bağlamayıb, nə bizə bir kömək olmayıb. Yəni, ya dövlət strukturları tərəfindən, ya hansısa başlardan biz kredit alırıq. Özü də heç olmasa bizə güzəşli kredit versəydilər, bəlkə də biraz işlər daha yaxşı gedər. Özəl təşəbbüs olduğu üçün də hazırda məktəbli formalarının sayı ilə bağlı yetərsizlik yaşanır. Satış müdiri deyir ki, əsasən ibtidai siniflər üçün geyimləri hazır edə biliblər. Mən baxım, 40 razmerdə 9 yaşında uşaq üçün almışım. İndi mən bunu geyindirəcəm. Səbinə Paşayeva danışır ki, tikiş evinə bir neçə dəfə get-gəldən sonra məcbur qalıb qızına dəfələrlə böyük ölçülü ətək alıb. İndi dərziyə də əlavə pulu çıxmasın deyə formanı özü kiçildir. Valla, mənim hal-hazırda büdcəm o vəziyyətdədir ki, mənim üçün elə konturun özü də büdcədən gedir, getmiş sayılır. Dəfələrlə zəng soruşdum. Sonra dünən getdim, axşamüstü. Gecə saat 10-da mağaza bağlanırdı. Mən onun yarısı çatdım ora. Tez girdim, gördüm ki, razmerlər yoxdur. Yenə yox idi. Və bizə qrupa atmışlar ki, standart olaraq 13 manatdan köynəklərdir. 20 manatdan da yubqalardı. Biz getdik, artıq eybi yoxdur da, dərzidə yığdıraram. Ya da ki, özüm yığaram. Götürdüm böyük razmeri. Kassaya yaxınlaşanda kassada gördüm ki, 25 manat yazır. Məktəbli formaların yetərsizliyi ilə bağlı yaranan vəziyyəti iqtisadçı Rəşad Həsənov Azərbaycanda geyim istehsal edən nəhəng fabriklərin yoxluğu ilə əlaqələndirir. Yüngül trikotaj sənayesində kiçik müəssisələrə gəldikdə isə iqtisadçı hesab edir ki, hökumət yeni formanı dərslər başlamasına bir neçə ay qalmış açıqlayıb deyə sahibkarlar risk edib bazara girə bilməyib. Amma tək problem bu deyil. Təəssüf ki, məktəblər sifarişləri verməyiblər. Sifarişləri vermədikləri halda, hətta bazarda fərqli şirkətlər iştirak etmək istəsə belə, onlar hansı məhsulu istehsal eləsin, hansı rəngdə istehsal eləsin, bu qərarları qəbul edə bilmirlər və onlar bu risklər qarşısında istehsal prosesinə girmirlər. Nəticədə çox az təchizatçı olur. Bu da müəyyən mənada həm inhisarsılıq yaradır, həm rəqabət imkanlarını məhdudlaşdırır, həm keyfiyyətsiz məhsulların ortaya çıxmasına, həm də optimal qiymətə məhsulun təklif edilməsi imkanları üçün lazım olan o bazar konyunkturunun formalaşmasına çətinliklər yaradır. Elm və Təhsil Nazirliyinin açıqlamasına görə hələlik köhnə formalarla da şagirdlərin məktəbə getməsinə icazə verilir. Bakıdakı bəzi məktəblərdə bu könüllü olsa da, bəziləri forma yenilənməsini tələb kimi qoyub. Valideynlər isə övladları ilə yeni forma geyinəcək şagirdlər arasında ayrı seçkilik yaranacağından narahatdır. Bugünlər bizim üçün heç bir dəstək yoxdursa biz valideynlər üçün. Uşaq pula almırıqsa, yəni formalarda, məktəbli formalarında heç bir güzəşt olunmursa, mən necə uşaq böyüdə bilərəm? Yəni, hansı əhval ruhiyyə ilə mən uşaq böyüdə bilərəm? Yəni, çox istəyərdim ki, formalar
ödənişsiz olsun, ödənişsiz paylansın. Güvənilir olardı mənə görə ki, mənim dövlətim xalqın arxasında dayanır da, dəstək olur. Bu məsələdə köməyi təkcə valideynlər arzulamır. İqtisadçı Rəşad Həsənov hesab edir ki, dövlət bu sahəyə birbaşa nəzarət etməyə əvəzinə kiçik istehsalçılara dəstək olmalıdır ki, iqtisadiyyat inkişaf etsin. Bağla, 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 bağla